Şəmkir rayonunda yerli sakin keçmiş arvadını və onun bacısını bıçaqlayıb. Report xəbər verir ki, 1977-ci il təvəllüdlü Gürzalı Alıyev mübahisə zəminində keçmiş həyat yoldaşı, 1987-ci il təvəllüdlü Şəlalə Tağıyevanı və onun bacısı, 1989-cu il təvəllüdlü Şəhla Süleymanovanı bıçaqlayıb. Hər iki qadın bir bıçaq xəsarəti ilə xəstəxanaya yerləşdirilib. Hadisəni törədən şəxs polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır.